Vergi bəyannaməsi tərtib edən hər kəsi salamlayıram. Bu gün ödəmə mənbəyində tutulan vergi bəyannaməsinin tərtibi barədə danışmaq istərdim. Məlum olduğu kimi 24-cü ildən vergi məcəlləsinə bir sıra dəyişikliklər olmuşdur ki, həmçinin vergi sistemində də bir çox dəyişikliklər olmuşdur. Və birinci rübü üzrə ödəmə mənbəyində tutulan vergi bəyannaməsinin vaxtı olduğundan artıq bəyannamə tərtibatı proqramı ilə ödəmə mənbəyində tutulan vergi bəyannaməsinin göndərilməsi mümkün deyil. Şəxsi hesab vərəqəsinə daxil olub bəyannaməni göndərərkən bəyannamənin yeni sistem üzərindən təqdim olunması tələb olunur. Bunun üçün biz yeni vergi sisteminə kod, parol, şifrə və yaxud asan imza məlumatlarını daxil edərək daxil oluruq. Daxil olduqdan sonra sol tərəfdə bizim üçün bəyannamələr bölməsi var ki, bəyannamələr bölməsindən daxil olub yeni bəyannamə hissəsini seçirik və buradan müvafiq olaraq ödəmə mənbəyində tutulan vergi bəyannaməsinin seçimini başlayırıq. Və dövr üzrə, birinci rübü üzrə 2024-cü il üzrə məlumatları təqdim ediriksə, bu şəkildə daxil edirik. Lakin ola bilər 23-cü ildən bəzi bəyannamələrə dəqiqləşmə veririksə, o zaman o dövrü seçib və aşağıdan bəyannamə növünü dəqiqləşmiş seçirik. Və nəzərinizə çatdırım ki, bu zaman təqdim olunan ötən rüblər üzrə məlumatlar açılan pəncərədə görünəcəkdir. Davam et xanasına basaraq artıq bəyannaməyə keçid edirəm. Ümumiyyətlə, ödəmə mənbəyində tutulan vergi bəyannaməsinin yeni tərtib olunmasının bir sıra üstünlükləri var ki, onlardan biri də Excel nümunələrinin əlavə olunmasıdır. Məlumatları çox olan müəssisələrin bir-bir məlumatları daxil etmək əvəzinə Excel templatelər üzərindən işləməsi daha rahat olur. Lakin gəlin ilk olaraq məlumatları necə daxil edirik, onları nəzər salaq. Əlavə et düyməsi var ki, əlavə et edərək, məsələn, ən çox ödəmə mənbəyində tutulan vergi bəyannaməsi icarə haqlarına görə təqdim olunur ki, 1607-ci sətir hüquqi şəxslər üzrə olarsa, hüquqi şəxslər üzrə icarə haqqı seçilir və vöyünü daxil edilir. Və yaxud da fiziki şəxslər üzrə olarsa, fiziki şəxs üzrə artıq hüquqi status olaraq fərdi sahibkar və yaxud da vətəndaş olduğu qeyd edilir və onun müvafiq olaraq pini daxil edib axtar düyməsinə basılır. Axtar düyməsinə basdıqdan sonra həmin finin məxsus olduğu şəxsin bütün məlumatları sistem tərəfindən əks olunur. Gəlir məbləği aylıq olaraq hansı gəlir məbləğinə müqavilə bağlanmışdırsa, onu əks etdirir və biz bura vətəndaş məlumatlarını daxil etdiyimiz üçün artıq 14% ödəmə mənbəyində tutulan vergi faizi hesablanmış olur. Ödənişin aid olduğu dövr, misal üçün, yanvar ayıdı və yanvar ayının ödənişini mən yanvar ayının 31-i etmişəmsə, müvafiq xanalara məlumatları daxil edib və daşınan və yaxud da daşınmaz əmlakın növü olaraq seçim etdikdən sonra artıq yadda saxla edərək məlumatları yadda saxlayır. İcarə məlumatından başqa bizim daha çox təcrübədə daxil etdiyimiz məlumatlardan digəri də rezident şəxslər üzrə dividend gəlirləridir ki, dividend gəlirləri üzrə sətri seçdikdən sonra dividendi ödədiyimiz şəxsin statusundan asılı olaraq seçim edirik və onun məlumatlarını da daxil etdikdən sonra axtar düyməsinə basıb və gəliri daxil edirik və 2024-cü ildən vergi məcəlləsinə edilən dəyişikliklərdən biridir ödənilən dividendə görə faizin 10%-dən 5%-i endirilməsidir ki, artıq yeni bəyannamədə o öz əksini tapır. Və ödənişin aid olduğu dövrü göstəririk və ödəniş tarixini də. Tutaq ki, 17 yanvardır, seçib həmin məlumatları yadda saxla verərək sistemə daxil edirik. Rezident hissədən danışmışkən həmin hissənin template Excel faylına da toxunmaq istəyirəm ki, həmin faylda 3 sütunda seçimlər qoyulmuşdur ki, onları artıq özümüz əlavə etmirik həmin seçimlərə müvafiq olaraq.
öz seçimlərimizi eləyirik, məlumatlarımızı və burada K sütununda da gördüyünüz kimi heç nə görünməsə də əslində içində məlumat daşıyır ki, həmin məlumatları buradan daxil edirik. Excel fayl ilə məlumatlarımızı sistemə daxil etmək istəyiriksə, o zaman template faylı doldurduqdan sonra əlavə et xanasının yanında sənədi yüklə hissəsi var ki, həmin hissədən Excel faylı seçib məlumatları sistemə daxil edirik. Digər hissə əlavə qeyri-rezident hüquqi şəxslər üzrə ödəmə mənbəyində tutulan vergilərin hesablanmasıdır. Qeyri-rezident hüquqi şəxslər və qeyri-rezident fiziki şəxslər üzrə bölmələr ayrı-ayrılıqda əks olunmuşdur. Həmçinin güzəşli vergi tutulan ölkələrə ödənilən ödənişlərə görə də verginin cəlb olunması ayrı bir əlavədə əks olunmuşdur. Misal üzərinə qeyri-rezident hüquqi şəxslərə ödənilən, ən çox təcrübədə istifadə olunan beynəlxalq daşımalara görə ödənilən gəlirdən verginin tutulmasıdır ki, məsələn, biz hər hansı bir müəssisəyə daşımaya görə bir gəlir ödəmişik və onu ödəmə mənbəyində tutulan vergi bəyannaməsində əks etdiririk və onun müvafiq məlumatlarını daxil edirik və müvafiq məlumatlarını daxil etdikdən sonra rezident olduğu ölkədə vövünü, həmçinin qeydiyyat ünvanını, hansı ki, biz həmin ödəməni apararkən bank ödəmə tapşırığında da rezident olduğu ölkədə olan ünvanı da qeyd edirik. Həmin ünvan məlumatlarını qeyd etdikdən sonra ödədiyimiz məbləği qeyd edirik və müvafiq olaraq ona uyğun da 6% hesablanmış olur. Və ödənişin aid olduğu dövrü seçib və ödəniş tarixi hansı dövrə təsadüf edirsə o qeydlərimizi aparırıq. Və əgər bizim qarşılıqlı razılaşmalar əsasında əldə etdiyimiz DETA 03 razılıq məktubu varsa, onun kargüzarlıqdan nömrəsində daxil edirik ki, bu ölkələr arası güzəşlərin tətbiq olunması üçün arayış növüdür. Məlumatları daxil etdikdən sonra yadda saxla verib əlavə etmiş oluruq. Hər hansı məlumata düzəliş etmək istəyiriksə, redaktə et bölməsindən eləyirik və yaxud da məlumat artıq oldusa, o zaman sil düyməsindən silə bilirik. Və bir də onu qeyd edim ki, hər bölməyə uyğun Excel nümunəsi fərqlidir. Məlumatları daxil etdikdən sonra verginin hesablanması bölməsində daxil etdiyimiz məlumatların sətirlər üzərindən bir də nəzər yetirib, sonda hesablanmış vergiyə nəzər sala bilərik. Və əgər məlumatlarımız doğrudursa, o zaman təsdiq et düyməsini basırıq və təsdiq et düyməsi basdıqdan sonra artıq göndərdiyimiz bəyannamı məlumatları şəxsi hesab vərəqəsində əks olunacaqdır. Ödəmə mənbəyinin tərtibi barədə bu qədər. Əlavə sual vərəqləriniz varsa, qeyd edə bilərsiniz.